realdasız. Bugün ümumxalq hüzün günüdür və qəhrəmanlıq salnaməmizdən 20 yanvar hadisələrindən 31 il ötür və buna görə də vətəndaşlar artıq Şəhidlər Xiyabanına şəhidlərimizi ziyarət etməyə, xatirəsini anmağa gəlirlər. Bu məqsədlə də vətəndaşların təhlükəsizliyini təmin etmək məqsədi ilə artıq bəzi küçə və prospektlərdə avtomobillərin hərəkəti dayandırılıb. Daha ətraflı şəkildə bizə bu barədə Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Vaqif Əsədov məlumat verəcək. Vaqif müəllim, salam. Zəhmət olmasa daha ətraflı qeyd edərdiniz ki, hansı küçə və prospektlərdə artıq nəqliyyatın hərəkəti dayandırılıb? Sabahınız xeyir olsun. Söz yox ki, Real Televiziyası olaraq hər zaman təhlükəsizlik tədbirlərinin təbliğatı ilə bağlı önəm verirsiniz. Təşəkkür edirik. Sözsüz ki, 20 yanvar faciəsinin anılması məqsədi ilə ictimaiyyət axınının artıq gəlməsinə start verilib. Ziyarətçilərin təhlükəsizliyin təmin edilməsi, onların rahat fasiləsiz hərəkətinin təşkil edilməsi məqsədi ilə artıq Parlament prospektindən gələnlərin Şəhidlər Xiyabanı ziyarət etməsi və dövrə vuraraq geri qayıtması ilə əlaqəli bu istiqamətə keçişən bütün küçə və prospektlərdən avtomobillərin hərəkətinə tam məhdudiyyət qoyulmaqla istiqamət dəyişdirilir. Yəni gördüyünüz kimi Parlament prospekti Şəhidlər Xiyabanı istiqamətində Mehdi Hüseyin küçəsi 1, yəni teleteatr inzibati binası yanından İzzət Nəbiyev küçəsi, yəni Milli Məclis İnzibati binasının arxasından, eləcə də Şövqiyar Abdullayev küçəsinin Parlament prospekti ilə keçməsindən, həmçinin Parlament Hüseyin Cavid prospektlərinin Mikayıl Müşfiq küçəsi keçməsindən, eləcə də Mikayıl Müşfiq dairəsi Mətbuat prospekti ilə keçişən hissədən istiqamət dəyişdirilir. Ona görə də sürücülərdən, avtomobil sahiblərindən xahiş edilir ki, adı kəsilən küçə və prospektlərdən hərəkət etdirilsə, alternativ küçələrdən istifadəyə üstünlük verilsin. Eyni zamanda ziyarətə gələnlərin hərəkəti Parlament prospekti ilə təşkil edilib. Xahiş edirik ki, vətəndaşlar 5 nəfərdən artıq komanda olmasın, ara məsafəsini saxlasın və qoruyucu vasitələrdən istifadə etsin. Yeri gəlmişkən 12:00-da isə bir dəqiqəli sükut elan ediləcək. Yaxşı olar ki, hər bir sürücü bu anda nəqliyyat vasitəsini tam dayandırsın və bir dəqiqəli sükut həyata keçirilsin. Təşəkkür edirik, Vakim. Çox sağ olun. Qeyd edim ki, müsahibim Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Vaqif Əsədov idi və mən son olaraq bir məlumatı da diqqətinizə çatdırmaq istəyirəm ki, dünən Daxili İşlər Nazirliyi məlumat yaymışdı və bilirsiniz ki, pandemiya şəraitində yaşayan ölkəyik və buna görə də bugün Şəhidlər Xiyabanını ziyarət etmək pandemiya qaydalarına uyğun olaraq həyata keçiriləcək, yəni digər illərlə müqayisədə daha fərqli təşkil olunacaq. Vətəndaşlar 5 nəfərlik qruplar şəklində 5 nəfərdən artıq olmayaraq gələcəklər, Şəhidlər Xiyabanını ziyarət edəcəklər və daha sonra isə dayanmadan artıq Şəhidlər Xiyabanını tərk etməlidirlər. Siz realı izləməyə davam edin. Növbəti buraxılışlardan, növbəti dəqiqələrdə və saatlarda Şəhidlər Xiyabanından birbaşa bağlantılarla sizə ən son məlumatları çatdırmağa çalışacağıq.